ziyaret eden... Gelsin ya. Tuncay Babekoğlu! Tuncay balamız hardan gelip bir özünü təqdim etsin yaxşı yaxşı. İşdir, işdir. Hə. Aha. Axşamınız xeyir olsun. Hər vaxtın xeyir. İslam bəylən. Mətanət xanım, çox sağ olun bizi bu verilişə dəvət etdiyinizə görə. Və birinci növbədə Allah şəhidlərimizi rəhmət etsin. Amin inşallah. Qazilərimizə, veteranlarımıza Allah şəfa versin. Allah xalqımıza, millətimizə can sağlığı versin. Və mənim vatan sizlərin icazənizlə dəvət eləyə bura nə ilə əmanətin olunla ikimiz oxuyaq. Babəki dəvət edirik bura. Bəli, bəli. Atman mı gələcək? İndi bax, mənə de görüm, Tuncay. Bu sənətdə. Sən atanı qabağa çəkirsən, yoxsa ata səni? Aha. Atam mən. Ata, ata sən. Tuncay, neçə yaşın var? Gəlin bura, zəhmət olmasa. Neçə yaşın var? 11. 11. Hardan gəlmişsən, onu da de bizə. Qobustan, Rayon Ağur kəndindən. Qobustandan gəlmişsən, yaxşı eləmişsən. Nə gözəl. Neçə nömrəli məktəbdə oxuyursan? Babək bəy sizsiniz. 6-da. İndi 7-yə keç, yox. Yox, neçə nömrəli? Məktəbin nömrəsi var? 5-də, 3-də, 15-də. Heç olmasa ora gedən avtobusun nömrəsindir. Hansı məktəbdə oxuyursunuz? Neçə nömrəli? Qobustan rayonunun Abur kəndinin Əbülfəz adına orta məktəb. Bir də siz deyirsiniz. Hə, nömrəsizdir məktəb. Qobustan rayonu, mən ilk dəfə sizə təşəkkürümü bildirirəm. Allah sizə razı olsun, minnətdaram. Xəzər kanalının rəhbərliyinə təşəkkürümü bildirirəm. Çox sağ olun ki, Tuncaya dəstək oldunuz. Allah razı olsun. Tuncay Qobustan rayonunun Nabur kəndində Əbdülfəz adına şəhidimizin adını daşıyır. Əbdülfəz adına orta məktəbdə oxuyur. 6-nı bitirdin, 7-yə keçirsən. Ay ola, 6-yə keçirsən. 2 dəfə 2 neçə eləyir? 4 eləyir. Bəs 3 dəfə 2 neçə eləyir? 6. Dəqiq 6-da oxuyacaqsan. Bəli. Əgər 3 dəfə 2-nin 6 olduğunu bilirsə Tuncay, deməli 6-da oxuyacaq. Nə oxuyacaqsınız bu? İndi burada nə oxuyacaqsınız? Neylə mən yanağından öpüm gəlmə. Yaxşı, mənim yanağımdan öpüb eləmə. Sən mənim canım. Belə şey olardır. Neyniyim deyir, yanağından öpüm. Oxu da görə canlı oxuyursunuz. Bəli. Buyurun. O biri mikrofonumuz anı bizim. De, de. Ha. A, ordadır. Qəşəng. Hə, bu da sənin. Gəlsin gözəl nəğməmiz. Para
hamınız ay, buradan aptal oy gedin. Afet İhan göre. Bu mahnının sözleri Babet Oğuzun'undu. Allah can sağlığı versin. Buradan Babet Oğuzun da salamlayıram. Bəli. Musiqisi de Şəhliyar İxtiyaroğlu'ndu. Mənim qardaşım balasınız. O zaman hevəslən eyvəyiniz. Allah sizden razı olsun. Sizə təşəkkürümü biz de. Sağ olun, var olun. Allah sizi var etsin ki. Sizə çok sağ olun, uğurlar. Minnətdarım. Təşəkkür edin. Təşəkkür edin. Elşən Təkrar da buradadır. Dəyərli qardaşım. Təşəkkür edin. Siz var olun. Sağ olun, var olun. Təşəkkürlər. Gəlsin. Ay, bak belə şeyler de olur. Aslında, baxın, bax, her birimiz indi sosial şəbəkədəyik. İstər peşəsindən, belə deyək də, ixtisasından asılı olmayaraq, TikTok'du, digər, nə bilim, digər şeyler var ki, hamı orada daha çox məşhur olur və bizə elə gəlir ki, həqiqətən də biz artıq tanınırıq. Amma o da müəyyən çərçivədir. Təbii ki. Düzdür mü? Bəli. O da müəyyən çərçivədir. Hər halda efir, səhnə, peşəkarlığı və mütləq şəkildə məktəbi tələb edəcək. Ki, yəni, nədən gedir söhbətin? Tüncəy balamız balacadır, həvəskardır, oxuyur, onun gələcəyə hələ qarşıdadır. Çünki məktəb də oxumalıdır. Məktəb. Məktəb oxumamış efirə çıxanlar var. Məktəb oxumamış seriallara çəkilənlər var. Məktəb oxumamış deyirlər ki, mən nə bilim, bu hər sahədə də var. Yox, məsələn, belə həkimlərdə, Mədinə xanım, maşallah. Mən bu yaxınlarda bir şeylə rastlaşdım ki, filmlərə çəkiləndə sən demə, elə insanları seçirlər ki, onun Instagramda izləyicisinin sayı çoxdur. Tamam, ayrı şey. Bəli. Mədəniyyət incəsənət, mən məsəl üçün indi Azərbaycan incəsənət məktəbi açılıb, orada 5 yaşından 12 yaşından uşaqlara dərs